Qarabağ müharibəsini tənzimləməyi öz üzərinə götürən ATƏT-in Minsk qrupunun həmsədrləri bu gün Bərdəyə gəliblər. Buradan isə təmas xəttini keçmək üçün həmsədrlər Ağdərə istiqamətinə yollanıblar. ATƏT-in Minsk qrupunun həmsədrləri cəbhə xəttini keçib Xankəndinə getmək üçün bu gün Bərdəyə gəliblər. Helikopterlə saat 12:30-da Bərdə stadionuna gələn həmsədrləri hərbiçilərlə yanaşı rəsmi şəxslər qarşılayıb. Səfər barədə ətraflı açıqlama verməsələr də Rusiyalı həmsədr İqor Popov bildirib ki, bir neçə gün əvvəl Azərbaycan və Ermənistan prezidentləri ilə görüşüblər. Ancaq rəsmilərlə görüşlər tam başa çatmadığından ətraflı məlumat vermək hələ tezdir. Rusiyalı həmsədr qarşı tərəfdəki görüşlər başa çatdıqdan sonra aprelin 5-də Azərbaycana qayıdaraq bir neçə görüş keçirəcəklərini və bundan sonra ətraflı açıqlama verəcəklərini bildirib. Mən nə lazımdırsa onu deyəcəm. Çünki mətbuatla görüşümüzü biz sabaha planlaşdırmışıq. Bugün biz regiona səfərimizi davam etdiririk. Bildiyiniz kimi, 2 həftə bundan əvvəl biz Ermənistanda olmuşuq. Həmçinin biz Dağlıq Qarabağda da olmuşuq. Bundan əlavə, Prezident İlham Əliyev ilə görüşmüşük. Bugünkü plana əsasən, qoşunların təmas xəttini keçəcəyik. Sabah biz yenə əks tərəfdən qoşunların təmas xəttinə qayıdacaq. Həmçinin Xarici İşlər Naziri Elmar Məmmədyarovla görüşümüz olacaq. Bundan sonra da mətbuatla görüşəcəyik. ATƏT-in həmsədrləri qoşunların təmas xəttinin Tərtər Ağdərə istiqamətinə yol açdıqlar. Onlar cəbhə xəttini piyada keçərək qarşı tərəfə yollanıblar. Həmsədrlərin aprelin 5-də saat 15 radələrində geri dönəcəkləri gözlənilir. Daşqın Güneyli, Ziya İsmailoğlu, Elmir Həsənov, LTV Bərdə.